Ben biz sizinle o məsələni danışacağıq ki, dəyərlərimizi, haqlarımızı, milli və siyasi istəklərimizi necə gündəmə gətirək? O mənada ki, bu artıq qalib bir fikir, bir istək, bir tələb kimi özünü göstərsin. Rəsmi tribunalardan səslənməsi önəmlidir, amma bunun qanun olaraq tətbiq olunması, məhdudiyyətlərin aradan götürülməsi daha önəmlidir. Bu işə, bu prosesə biz necə nail ola bilərik? Əgər bizim gənclərimiz öz iradələrini ortaya qoyub deyirlər ki, Nəşriyyə-i Türki və qanun cüz-i hüquq-i danışçıyan əz və mümaniyyət əz an xəlaf-i hüquq-i bəşər və qəvanin əz. Deyir ki, tələbələr və yaxud öğrenciler üçün jurnalların çap olunması, öğrenci ruznamelerin, gazetelerin çap olunması və eyni halda onların bir toplumunun olması, bir qurumlarının olması onların haqlarıdır və bu haq qanunidir, bu haq məhdudlaşmamalıdır, bu haq onların əlindən alınmamalıdır. Bu istək bir qrup gənc tərəfindən ortaya qoyulursa, həm də bu artıq elə bir tələb formasında olmalıdır ki, bütün bu illərdə danışılan, verilən vədlərə son qoysun. Artıq bura qədər biz bu istəklərin nə olduğunu, necə olduğunu, qanuni olduğunu, haqqımız olduğunu bilmişik, demişik, elan eləmişik. Bundan sonra bunların tətbiq olunması önəmlidir və bu qarşımızdan gələn proseslərdə, qarşımıza gələn aylarda, illərdəki o siyasi və ictimai hadisələrdə bu kimi məsələlər öz həllini konkret olaraq tapmalıdır. Yəni artıq sağa, sola vurun, bir gün bunu bəhanə eləyin, bir gün rəis danışqa bəhanə eləsin, o birisi gün fərmandar, o birisi gün ostandar, o birisi gün nə bilim ittilatın məmuru, bu birisi gün Həsən Ruhani, belə vədlərə son qoymaq lazımdır. Necə ki, bizim o dostlarımız deyirlər, yetər artıq bizə boş, mənasız vədlər verdiniz. Yetər. Bu mənada biz bizə verilən vədlər, bizim haqlarımız üzərində aparılan manevrlərə son qoymalıyıq. Gerçəkdən o adamları dəstəkləməliyik, o adamlara biz şərait yaratmalıyıq ki, bu millətin səsini hər hansı bir tribunadan, hər hansı bir rəsmi yerdən uca deyə bilsin, o cəsarəti olsun. Yo, sonra o biri var idi. Mənsur Həqiqətpur. Keçənlərdə mən danışmışdım onun haqqında. Bu adam Azərbaycan Respublikasının Təhlükəsizlik Nazirliyi tərəfindən məlum olub ki, 1393-cü ildə Azərbaycanda çalışdığı müddətdə Azərbaycanın o strateji ərazilərinin şəklini, filmini çəkirmiş, sonra aparıb Erməniyə satırmış. Ya verirmiş Ermənistana. Bu adam Ərdəbillidir. Mənsur Həqiqətpur. İndi də Azərbaycanın millət vəkili kimi, Ərdəbildən seçilmiş millət vəkili kimi adı hallanır. Amma duraq baxaq görə Ərdəbil üçün, Azərbaycan üçün bu neynir? Heç nə. Satqınlıqdan başqa əlindən bir iş gəlmir bu adam. Belə bir adamların hər hansı bir formada Azərbaycan türkünün haqqı məsələsi, hüquqları məsələsində hər hansı bir formada bir məsələni gündəmə gətirmə imkanı və yaxud cürəti yoxdur. Əgər yoxdursa, biz belə bir insanların
bizim səsimizdən, bizim iradəmizdən, bizim millətə qarşı aparılacaq siyasətə son qoymalıyıq. Bu da bizim görəvimiz olmalıdır. Millət olaraq bizim görəvimiz olmalıdır. Nə qədər seçki saxtakarlığı, nə bilim, nə olursa, nə olursa, nə olursa. Biz millətimizin səsini, sözünü, problemlərini, haqlarını gündəmə gətirə biləcək cəsarəti olan adamlara dəstək verməli. Hər hansı bir postda olursa olsun, hər hansı bir şəraitdə olursa olsun. Niyə? Məqsəd budur. Bir millətin milli, siyasi, demokratik, insani haqlarının kütləviləşməsi, bir millətin iradəsi ilə o haqların əldə olunması. Amacımız budur, hədəfimiz budur. Bu istiqamətdə hərəkət etmə metodlarımızı doğru seçməliyik. İmkanlarımızı doğru yerə səfərbər eləməliyik. Mənsur Həqiqətpur kimin adam, əgər yenə də Ərdəbildən millət vəkili kimi seçiləcəksə və yaxud ona şərait yaradılacaqsa, o qüsur artıq bizdikdir. O qüsur Ərdəbildə yaşayan, o səs verən insanlarındır. O insanlarımız gərək buna imkan verməsin. O rejim nə oyunu oynayırsa, biz buna imkan verməməliyik. Bir videomuz var. Bu videonu baxaq. Sayın Huşəng Cəfərinin bir toplantıdakı Əkbər Ələmi də bir zamanda o toplantıda iştirak edibdi və millət vəkili kimində seçilmişdi. Buna baxaq və bir sıra məsələlər vardı ki, bunu dəyərləndirmək lazımdır ki, biz milli iradəmizi hansı istiqamətdə aparmalıyıq. Video hazırdırsa birlikdə izləyək. Buyurun. Çox təşəkkür edirəm. Öz minnətdarlığımı bildirirəm. Mən o Azərbaycanda böyük-böyük şairlər, insanlar var. Mən onların qışqır-bağır salanlarındanam. O əsli şairlər görürüz, o zirvədədirlər, üstədirlər. Mən o yerdə qışqır-bağır salam ki, onlara inşallah nəzər dəyməyə. Ayı düşdür ələmin, sizin məqdəmizin altına gül səpirəm qədəmlərizə, xoş gəlirsiniz. Hər kimsənə bir elin, bir məmləkətin, bir qovmun haqqından difa eləyə və o qovm içindən sesilə heç fərq eləməz. Çi Azərbaycan ola, çi Qızıl Azər, Zəncan ola, hər yer ola, çi Cünub ola, çi Şumal ola, o bu millətin nümayəndəsidir və sizə eşq olsun deyirəm, düşdürün sağlığına bir qəşəng çəpəç alın. Mən o sürədə ağatımı oxudum, hala bu sürədə cənə oxuyaram. Ağat insanların ruhidir, mənim öz ruhumdir. Azərbaycan elinin, Türk illərinin hər böyük qəhrəmanı gəlib bir himasə yaradır. Koroğlu Qıratla, Nəbi Bozatla, Babəki Qurrəmdin Qaraqaşqı ilə. Hələ də mən istədim şəmsiz zamanı deyildi, qələm zamanı idi, istədim mən də qələmlə. Əgər başaradırsam, öz elimin, öz yurdumun, öz xalqımın haqqından, dilindən, istəyindən difa eləməyə ağatı yazdım və öz ruhuma belə deyirəm. Ağatım, qol qanatım, at qədəmin yotma yeri aş təpələrdən, sıldırım tək sərələrdən, selə sınmış dərələrdən, bu nə tufandı gözəl çəhlicimi istirayırsın fərələrdən, qeyrətim cuşə gəlir qəmli xəbərdən, ağatım, qorxma xətərdən, ağatım, qol qanatım, şeyhə çək, qoy səsimə bəlkə yatanlar da oyansın, yatmağın vəxti deyil, dursun utansın, yatanın ömrü talansın, təzən əlim var atım, çal bu dağın sinəsinə, qoy paralansın, çal dağın sinəsi bassın, yaralansın, daşı daşdan aralansın. Ağatım, qol qanatım.
Həyatım, qol qanatım bəsdi, ayaq saxlama, gün batdı, qaraldı. Gün keçib dağ dalına rəngi saraldı, dağın üstün duman aldı. Ağatım, bəs bu nə haldı, bura yarğandı. Atım, durma, amandı, durmağın qeyməti candı. Ağatım, qol qanatım. Ağatım, qol qanatım, şeyhə çək, qoy səsinə, hovcərini tərkinə çəksin, nəbi gəlsin. Qoy körünlü qıratın, dağlara salsın, eşidib şeyhəni gəlsin, əldə kəskin qılıcı ilə boyasın qalına, keçər həmzəni gəlsin. Qoy kərəm sağzını salsın, döşünə çöllərə düşsün, hoy səsi illərə düşsün, gecilən qəmli kərəm, istilə gərəsini gəlsin. Düşmənin toki kəsək nəslimi gəlsin. Ağatım, qol qanatım. Ağatım, qol qanatım. At qədəm aydınlığa sari. Hürküşən oğlar lan çıx sərə yalları yuxarı. Qarqalan dallara sal bir nəfəsin. Qoy ərsin buz kimi çeynindəki qari. Quruyan göllərə saldır bu suları. Sal bövüt göldə müzüşsünlə yaşın baş sona lari. Ağatım, cəhdələ bari. Səni tari. Ağatım, qol qanatım. Daşqayadan aşma çəti. İndi qabaq üz yox quşadır, qaşma çətindir, dağa dırmaşma çətindir, daşa soğuqaşma çətindir, baxma yolları çətin, heybəti çoxdur, atım at qədəmin qeyrəti yoxdur. Atım qol qanatım. At qədəmin gəl, ey boğbaşdan aşaq, qərə gündən savaşaq, at gölündən səs atıb, boğbəkin oğlun soracaq, yenə tufanda coşaq, dəryalar tək qovuşaq, qovuşuqdan soğuşaq, atın, qol qanatın təbimin dəryası coşqundu, yeləsin, ləpələnsin, qonçanın səxrələrə mozumi, mozum səpələnsin, dağlar üstündə ələnsin, hərzə atlağını aparsın, lava bitsin, hamı güllər təzələnsin, baba gülü bülbül yələnsin. Ağatım, qol qanatım, bizə gər gəlin, simurqdan aşsaq bizə azdır, baxma yollarına tarazdır, baxma bu qarlı dəmavənd o, o qəfqaz o hərazdır, baxma dağda hava tutxundu ayazdır, baxma bu qışdı bu yazdır, ağatım. At qədəmin, dərya dayazdı, dəryanı geçdi nəcər, şəhri niyazdı, orada hər qon ki töküldü yerə, azadlığı yazdı, baba bəşər azadlığa bazdı. Orada hər qon ki töküldü yerə, azadlığı yazdı, bəşər azadlığa bazdı, ağatım, qol qanatım. Orda dölbərcin otu dörtbər açıbdı. Orda dölbərcin otu dörtbər açıbdı. Orda bağlarda bütün güllər açıbdı. Orda dillənməcə dil təvzə şirin dillər açıbdı. Ağatım, at qədəm aydınlığa sari. Ağatım, at qədəm aydınlığa sari. Sağ olun, sağ olun. Mənə ki, Büsrədim, o ayı Cəfərini bura dəvət eləmişsiniz, hətmən gəlməzdim. İlləti nədir? Son əvvələn bir dəfə təşkil etdilər Danışqah Azadi Təbrizə, bizim orada bazarımızı kesad elədilər. Burada da mən Büsrədimə dəvətdir, çünki o şuurla ki, bu ağa bu mərasimi idarə elədi, mənim əlimdən gəlməz. Xüsusən, əradi biz siyasi danışaqda, siyasətdə ki, özü bilirsiniz. Nə dədəsi var idi, nə anası. Bəl. Bir nümunəni gördünüz. Sayın Əhləmi bəy deyir ki, siyasətin atası da yoxdur, dədəsi də yoxdur. Hər halda o İranda belə deyək də işlənilən sözdür. İnsanlar o cür başa düşür məsələni. Amma deyir ki, başqa bir danışqaha, bir universitetə getmişdim. Orada Sayın Huşəng Cəfərinin çıxışı
möhtəşəm çıxışı həmişə mənim deyir bazarımı kasad edir. Hər halda deyir ki, yəni onu sevən insanlar, onu dəstəkləyən insanların sayı çox olur. Baxın, bu qısa söhbətdən, o möhtəşəm şeirdən alacağımız dərslər. Bir millətin sözünü yetirə biləcək şəxslərə unvanlanacaq mesajlar nə olmalıdır? Sayın Huşəng Cəfəri şeirə başlamadan öncə deyir ki, bir elin, bir millətin dərdini haykıran bir insan varsa, fərqi yoxdur Azərbaycanın harasından olursa olsun. Güneyindən, kuzeyindən, Zəngənindən, Təbrizindən, Urmusundan, Ərdəbilindən, hardan olursa olsun, bir millətin dərdini danışırsa, haykırırsa, o millətin oğlu, balası, o millətin sevən insanı o olacaq. O millətin dəstəkləyəcək insan o olacaq. O millətin həmişə yanında olacaq insan o olacaq. Və lazım gələndə də onu müdafiə eləyəcək. Lazım gələndə də xətərlərdən qoruyacaq. Bu millətin həmişə tarix boyu göstərdiyi nümunələrdir. Baxın, burada önəmli olan məqam nədir? Bir millətin səsini, haqqını haykıran qüvvələri, şəxsləri biz istədiyimiz yerlərdə, istədiyimiz tribunlarda onlara hər hansı bir formada dəstəyin verilməsi və yaxud şəraitin yaradılması. Əgər rejim hər hansı bir formada çalışırsa ki, Azərbaycan milli məsələsinin olmadığı ilə bağlı bir siyasət aparsın, Azərbaycanın heç bir tələbinin olmadığı ilə bağlı bir siyasət aparsın və bu siyasəti də Azərbaycan adından istifadə eləyən, amma Azərbaycan əleyhinə siyasət aparan, fəaliyyət göstərən adamların əlindən eləsin. Bizim görevimiz nədir? Onlara təslim olmaq mı? Biz Mənsur Həqiqətpurun apardığı oyunlara təslim mi olmalıyıq? O Mənsur Həqiqətpur ki, bu adam Azərbaycana xəyanət eləyir. Azərbaycana xəyanət eləyir. Yəni bu adam xaindir. Öz vətəninə, millətinə xəyanət eləyib bu adam. Təsəvvürünüzə gətirin. Baxın, deyir ki, Mənsur Həqiqətpur dər dövrani nəmayəndigi nizami cümhuri İslami İran dər Azərbaycan dər sal 1393 yek mənzili dər 8 kilometri şəhər Baku kirayə kərdi bud və ittilaat cəmavəri kərdi və əz həmin mənzil bi Ermənistan intiqal midad. Bu Mənsur Həqiqətpur Azərbaycanda, Azərbaycanın o İranın Azərbaycandakı səfirliyində çalışdığı zaman hərbi ataşe kimi bir ev kirayəliyib, o ev kiraladığı evdə gedirmiş Azərbaycanın o dediyim kimi strateji məkanlarından, yerlərindən, payqahlarından şəkil çəkilmiş, video çəkilmiş və yaxud çəkdirirmiş, kimlərəsə pul verilmiş. O videoları, o materialları, o bilgiləri, o nəxşələri birbaşa oradan göndərilmiş Ermənistana. Bu xain Mənsur Həqiqətpur. Bu xainə biz imkan tanımamalıyıq. Yenə də Azərbaycan adına, Azərbaycanın əleyhinə fəaliyyət göstərsin. Bu, İran adlanan ölkənin parlamentində, baxın nədir, Naib Rəisi Komisyon Əmniyyəti Milli və Siyasət Xarici Məclis, Şura İslami. Naib Rəisi Komisyon Əmniyyəti Milli və Siyasət Xarici.
Milli Təhlükəsizlik və Xarici Siyasət üzrə komissiyonun mavini. Bu təhlükəli adam. Bir dəfə indiyə kimin Azərbaycanın hər hansı bir formada ictimai, iqtisadi, siyasi, milli haqqı ilə bağlı bir dəfə danışmayıb bu adam. Ya gəlib, nə bilim, Vəli Fəqih belə gəldi, filan kəs elə gəldi, amandı, nə bilim, İmam Zamanın ölkəsi xətərə düşəcək, Farslar xətərə düşdü, filan yer xətərə düşdü, Türkiyə dağılmalıdır, Azərbaycan məhv olunmalıdır, filan şey belə gəldi, bəhmə. Və hamısını Ərdəbil adına nümayəndəli hesabından danışır. Deyir, Ərdəbillər mənə səs veriblər, Azərbaycanlılar mənə səs veriblər. Baxın, artıq biz bu prosesə son qoymalıyıq. Bu bizə ağır gətirər, şəhnimizi alçaldır bu alçaq satqın, bu xain. Azərbaycanda xəyanət edib, Azərbaycana xəyanət edib. Baxın, deyir ki, Mənsur Həqiqətpur, Naib Rəisi Komisyonu Əmniyyəti Milli və Siyasəti Xarici Məclis Şura İslami, dər Azərbaycan pərvəndi cinayi darət və təhdi təqibi polis inkişfər əz. Ki dər surəti vurud bi xaki Azərbaycan bazdaş xaric şod. Azərbaycan Respublikasında, Quzey Azərbaycanda bu adam təqibdədir, axtarışdadır xəyanətinə görə, Azərbaycanın strateji bilgisini satdığına görə. Casusluq elədiyinə görə, bu xain, bunlara biz imkan verməməliyik. Biz haqlarımızı kimin diliylə səsləndirməliyik, onu biz seçməliyik. Şura-i Nigahban belə gəldi, filan şey elə getdi, bəhmən şey belə, dəxli yox deyir. Bir millətin haqqını haykıracaq biri varsa, vəl o balaca, vəl o kiçik bir haqqımızı. Elə Azərbaycan türkdür. Biz türkük, Azərbaycanın haqqı verilməlidir, Azərbaycanın gölü qurudulmamalıdır. Azərbaycanın ictimai, siyasi, hər hansı bir formada haqqından danışırsa, biz onu dəstəkləməliyik, onu yanımıza almalıyıq, onu düşmana qapdırmamalıyıq. Adına satqın qoyub, nə qoyub, nə qoyub, nə qoyub. Amma belə xainlərə də imkan verməyək. Mənsur Həqiqətpur kimi satqınlara imkan verməyək. Biz o adamlara imkan verək ki, lazım olan yerdə bizim səsimizi haykırsın, millətin səsini haykırsın və o tarixdə qalacaq. Bu səslərdir ki, birləşir, bir millətin özgürlüyünə xidmət edir. Mən söhbətimin əvvəlində dedim, öz kimliyinə, öz mənafeyinə, öz məsləhətinə düşünən bir millətin qürurunu kimsə sındıra bilməz. Heç kim sındıra bilmək. Biz artıq bunu hərəkatımızın təməl prinsipi olaraq elan eləməliyik, gündəmə gətirməliyik və kütləviləşdirməliyik. Və sevindiricidir ki, bu işləri aparırıq. Aparırlar. Sayın Huşəng Cəfərinin o Ağ Atın şeirində görün nə möhtəşəm məsələlər ortaya qoyulur. Və onun nəticələridir ki, biz doğru insanlarımızın seçilməsi, Azərbaycanın mənafeyinə xidmət edən insanların seçilməsinin vacibliyini gündəmə gətiririk. Şərait nə olursa, biz qeyd etdiyim kimi, o şəraiti öz milli maraqlarımız istiqamətində istifadə eləməyi bacarmalıyıq. Əks təqdirdə problemlər çıxacaq. Çünki Mənsur Həqiqətpur kimi satqınlar da var bizim içimizə soxulmuş satqınlar. Və onlar haqqında da təbii ki, bir çox məsələlər var ki, çalışacaq, danışaq, amma bir videomuz var. O videoya baxacaq, orada zaman zaman, dönəm dönəm Azərbaycanın haqqını İranın parlamentindən haykıran insanlar və bunun önəmi. Bu haqda danışacaq bu videodan sonra. Buyurun, birlikdə izləyək. من با صدای رسا از پشت همین تریبون اعلام میکنم شعار همه اقوام ایرانی خصوصا غیور مردان ترک زبان آذربایجانی در سراسر کشور این است ما باده عزت و شرافت نوشیم در راه وطن از دل و از جان کوشیم گر در صف رزم جام از خون
فروشیم آزادی را به بندگی نفروشیم. اما مادامی که افراد بدنام و شخصیت‌های منفی فیلم‌ها و داستان‌ها نظیر چاپلوسان و اراذیل و اراذل و اوباش جامعه، افراد نادان و ساده لوح در کسوت قومیت‌ها و ترک‌ها به نمایش در می‌آید و زبان و لهجه‌ها و گویش‌های ترکی نه از باب مزاح بلکه با هدف کودن جلوه دادن و تحقیر و تمسخر و هزل و اهانت یک قوم حد که حرمت می‌شود، مفاخر و مشاهیر قومیت‌های مختلف از جمله مفاخر و مشاهیر ترک زبان به فراموشی سپرده می‌شود و در کنج انزوا قرار می‌گیرد. به امکان بزرگ داشت شخصیت‌های نظیر سرت الاسلام نویسنده اولین قانون اساسی در ایران، شیخ محمد خیابانی و باقر خان و صدار خان، قهرمانان ملی و بابک قردندین انترناسیونالیستی که برای آزادی ایران پرچم ظلم ستیزی را برافراشته و جان خود را در مبارزه با خلفای جور و اسلام پناه دست می‌دهد و امکان ظهور و بروز و فرهنگ و زبان و موسیقی و آداب سنن را نمی‌یابند، آثار باستانی آنها نظیر ارک مورد بیمهری قرار می‌گیرد، اعتبارات ناعادلانه و به زیان مناطق ترک زبان توزیع می‌شود، شعار تیم ملی فوتبال ایران ستارگان پارس تعیین می‌شود، جملگی زخم‌های کهنه است که در یک جا سر باز می‌کند و جرقه‌ای است که در مواجهه با گستاخی روزنامه ایران با آتش تبدیل می‌شود. من در خاتمه زبان حال مردم رو در ترجیبند مشهور شهریار، شاعر همیشه جاوید آذربایجان که حتاکان به اقوام را مورد خطاب قرار داده، مطرح میکنم که مخاطبش اهانت کنندگان به اقوام مختلف از جمله ترک زبانانه. تو اهل مختصرم بفرمایید بهتره، چون 11 دقیقه است. باید اهل معرفت باشی، به فکر آبرو و افتخار مملکت باشی. تو عقل و هوش خود دیدی که در قوقای شهریور کشیدند از دو سو همسایگان در خاک ما لشکر. گمان کردم که با من همدل و همدین و همدردی، به مردی با تو پیوستم ندانستم که نامردی. شهریور ماه پارین که تیارات با تعجیل فرو میریخت چون تیر ابابیل به سرسجیل. چو در ترکیه رفتم بچه حرمت دیدم و اعزاز، به قفقازم برادر خواند و با خود مردم قفقاز. من آخر سالها سرباز ایران بودم و جانباز، به دستم تا سلاحی بود راه دشمنان بستم. عدو را تا که ننشاندم به جای از پای ننشستم، به کام دشمنان آخر گرفتی تیغ از دستم. چنان پیوند بگسستی که پیوند پیوستن نیارستم. چو استاد دغل سنگ محک بر سکه مازد، تو را تنها پذیرفت و مرا از امتحان بازد. سپس در چشم تو تهران به جای مملکت جازد، چو تنها کرد هر دیگر به تنهایی بدون تازد. این اشعار مربوط به یه زمان دیگریست. وقت جنابالی هم تمام شده، تشکر میکنم. اناد و کین و لج باشد، چرا بیچار آذربایجان عضو فلج باشد؟ مگر پنداشتی ایران ز تهران تا اینا مال 50 سال پیشه. اگر روزی فراز مال جمهوری اسلامی نیست باشد، تو گل را خار میبینی و گلشن را همه گلخن. متشکرم. که آذربایجان بود و خراسان بود. تشکر. بله. هر شعری یک شأن نزولی داره. آنچه در 50 سال پیش اتفاق افتاده در جمهوری اسلامی ایران که حاصل مجاهدت همه مردم ایران از جمله مردم عزیز و غیور آذربایجانه تناسب نداره. انشالله با همت همه اون وحدت و همدلی به رغم میل بیگانگان حفظ خواهد شد. من ناچارم این اشاره رو بکنم که همین اخیراً برژینسکی مشاور امنیت ملی کارتر صریحاً خودش مطلبی گفته که در روزنامه‌های ما هم چاپ شده، گفته دولت آمریکا یک بودجه قابل توجهی برای ایجاد تفرقه میان اقوام ایرانی و مذاهب در ایران اختصاص داده و افرادی رو مأمور کرده در داخل ایران که به تفرقه دامن بزنن. این رو برژنسکی گفته. البته برژنسکی نصیحت میکنه بوش رو، میگوید در ایران این رفتار نتیجه نمیده و برژنسکی بهتر از بعضیا فهمیده. درستم میگه، مردم ایران در سایه اسلام با هم متحدن، آذربایجان هم مثل همیشه پشتیبان اسلام و انقلاب و ایرانه. ناطق بعدی رو دعوت بفرمایید.
میلیون مردم جمعیت زباهر فولاد مبارکه در اصفهان شده است. همکاران عزیز، همه چیز نباید در اصفهان هزینه بشود. صدا و سیما الان شده حسن سوخت درمانه. هر کس زودتر بلند شد صاحب این صدا سیماست. به نظرم یک ارزیابی از برنامه های این رسانه انحصاری لازم است. بله، بو görüntüler sadece nimunelerdi. Tabii ki kifayet değil o manada ki biz istiyorduk ki bu İllər ərzində 30-35 il bu rejimin hakimiyyəti dövründə bizim artıq milli haqlarımız təsbit olsun, rəsmi olsun, rəsmi olaraq tanınsın və hər bir şey qaydasında olsun. Amma bütün o baskılara rağmen, siz baxın, orada hətta da adil necə boş bir məsələni o dönəm üçün gündəmə gətirir ki, Brzezinski belə dedi, Amerika mətbuatı belə elədi, Amerika dövləti büdcə ayırıb təfrəqə əfkəni edirlər. Bu, hətta da adilin nə qədər faşist olduğunu hamımız bilirik. Fars üçün, fars dili, fars ədəbiyyatı üçün hər şeyini verməyə hazır olan o deyək ki, dövlətin büdcəsinin lap yeri gəlsə, deyir 90%-ını Fars dilinin inkişafı üçün vermək lazımdır. Bunyadı sədidir, nədir, bir çox bunyadlara da bu rəhbərlik eləyir. Bu savadsız, səviyyəsiz, faşist bir adam. Bir zamanlarda parlamentdə özünə bir mövqeyi var idi. Nədir, o Xaməneyə yaxın adamdır. Hər halda, yəni o ittihamları vurmalarına baxmayaraq ki, səhərdən axşama İranın ittilatı, ümumiyyətlə, o rejimin apardığı siyasət buna çalışır. Biz bilməliyik ki, haqlarımızı gündəmə gətirəcək imkanlarımız nədir və bu imkanları savunma, bu imkanları müdafiə eləmək, bu imkanları genişləndirmək, bu imkanların arxasında durmaq da bizim üzərimizə bir vəzifə qoyur. Biz durub bəhanələrlə, bu günləri Şuray Nigahban belə eləyir deyə biz artıq heç bir iş görməyək bəhanəsi bizim milli azadlıq hərəkatımıza yaraşmaz. Bizim milli azadlıq hərəkatımız yetişkindir, öz işini bilir, öz istəyini bilir. Hansı təməllər üzərində milli, siyasi, iqtisadi, insani haqlarını qurub bilir. Sadəcə bunun kütləviləşməsi rejim bizə seçim eləsin. Baxın, bu çox önəmlidir. İsmail Cabbarzadəni gördünüz o videoda baxırdınız. Əkbər Ələmi şeirlə çıxış eləyirdi. Azərbaycanın dili, kültürü, mənəviyyatı ilə bağlı danışırdı. İsmail Cabbarzadə orada başını salmışdı aşağı. Bilmirdi nə işlə məşğul idi. Və indi də olub o standart. Heç bir qələt deyilənir. Satqınlıqdan başqa da əlindən bir iş gəlmir. Gördünüz, o standart kimin Həsən Ruhaninin təhlükəsizliyi ya və yaxud o Şuray Ali Əmniyyət Millinin qabağında durmadı. Demədi ki, ey İttilat, ey Şuray Əmniyyət, ey Həsən Ruhani, sizin haqqınız yoxdur. Fərhəngistanı zəbanı Azəri açasız. Haqqınız yoxdur. Çünki verilən vəd Türk kültür mərkəzinin açılmasıdır və biz türkük. Bizim kültürümüzə, mədəniyyətimizə, dilimizə uyğun olmalıdır. Azəri deyilən bir şey yoxdur. Kökündən yalandır. Amma həmən bu İsmail Cəbbarzadə gəldi dedi ki, Fərhəngistanı, Türki, zəbanı Türki olmayacaq. Onun əvəzinə bəlkə belə oldu, bəlkə elə oldu, bəlkə o da olmadı, ayrı bir şey oldu. İndi baxaq görə inşallah taala vəhdət-i millimiz yenə nə olacaq? Yenə yapışdı vəhdət-i millimiz. Axı, deyən yoxdur. Bir milləti məhv eləmək
hansı vəhdəti milliyə gətirir, çatdırır və nədən bizim o rejim tərəfindən aparılan siyasət bizim güya adımızdan danışan insanlar tərəfindən olmalıdır və biz də ona susmalıyıq ki, hə, da Mənsur Həqiqətpur qaraldısa nümayəndə olsun, İsmail Cəbbarzadə qaraldısa o standart olsun, biz də dinləyək. Baxın, bu hərəkatda bu şeylərə son qoymaq lazımdır. Çünki alacağımız nəticələr göz qabağındadır. O yerdə ki, bu millətin səsini danışan, sözünü deyən insanlar gedibdi, azdan çoxdan danışıbdı. Hər halda ən azından İran adlanan ölkə 30 milyon ölkədə 30 milyon 35 milyon Azərbaycan türkünün var olduğu məsələsi gündəmə gəlib. Danışılıb. Bu çox önəmlidir. Bu Nadir Qazipur. Bilirsiniz, yəni deyir mən Hüseynçiyəm, mən vilayət mədaram, mən rəhbərçiyəm, mən nəçiyəm, mən İrançiyəm, hamısını deyir. Amma deyir başımı kəssələr də Azərbaycanın haqqından vaz keçməyəcəm. Mən Azərbaycanlıyam, mən Azər oğluyam, Azər oğlundan heç nədən qorxusu yoxdur. Ən azı deyir Azər oğluyam, deyir Türkəm. Ən azı deyir ki, mən icazə verməyəcəm Azərbaycanda Urmu gölünün qurudulmasına hansısa bir siyasət aparırsın. Ən azı deyir ki, nədən İsfahanda bütün modern, gözəl fabrikalar vardı, Azərbaycanda yoxdu. Ən azı deyir ki, İranda qərbi Azərbaycan qəribdi, Azərbaycan qəribdi, Azərbaycanı əzillər, Azərbaycanın haqqını yeyirlər. Ona görə də indi Laricani buna götürüb şey ad qoyubdu. Nadir Qazipur doktoray ağay müxalif. Müxalifət üzrə doktorası var bu adamın. Niyə? Çünki Azərbaycanın haqqından azdan çoxdan danışır. İndi Hüseynçi olur olsun, nə bilim, rəhbərçi olur olsun, nə olur olsun, bizə dəxli yoxdur o proses. Bizə lazım olan odur ki, bu tipdə, yəni Mənsur Həqiqətpur tipində İsmail Cəbbarzadə tipində adamlar Azərbaycan adını Azərbaycana xəyanətdən artıq vaz keçsinə imkan verməyək belə adamlara. Bu çox önəmlidir. Qarşımızdan parlamentə seçkilər gəlir. Biz imkan verməyək bu. Mənsur Həqiqətpur gəlsin Ərdəbildən, Zəngəndən, Urmudan, nə bilim, hansısa bir şəhərimizdən namizəd olsun, kandid olsun. Bilsin ki, hara getsə bunu o necə deyərlər, tutarlar qulağından, atarlar çölə ki, rədd ol, satqın, xain, Azərbaycan düşmanı, get Farsa nökərçil elə. Bu çox önəmlidir. Baxın, keçənlərdə biri var bu Pir Müəzzin. Nəmayəndə Mərdum Ərdəbil deyir ki, hakim budən ruhiyyə nicad pərəsli dər məclis-i İran və ixtilaf-i fima beyni nəmayəndiqan Ərdəbil mani təsvib məntəqi azad-i ticari Ərdəbil şod. Baxın, görün nə mövzular var, nə qədər əhəmiyyətli məsələlər var. Birinci deyir, hakim budən ruhiyyə nicad pərəsli. İrqçilik ruhiyyəsi var İran məclisində. O irqçi farsçılar, o nejad pərəslər deyir ki, xeyr ola, Azərbaycana şərait yaradaq, belə bir şey ola bilərmi? Niyə? Nə tərəliyə imkan vermir? Başqa tərəfdən, bizim içimizdə Azərbaycana birinci düşman olan, öz içimizdən olan adamlar, o cümlədən Mənsur Həqiqətpur, o tipli adamlar ki, yadınızdadır, bir şey olan kimi tez çıxırlar tribunlara, Azərbaycana qarşı danışırlar, bizə qarşı danışırlar. O adamlar tez başlayırlar Azərbaycan əleyhinə fəaliyyət aparsınlar və onun nəticəsində problemlər yaranır. Amma biz bütün bu məsələləri
birlikdə danışıb dəyərləndirəcək. Bir ara alacaq, aradan sonra bütün bu proseslərin hansı istiqamətdə getməsini birlikdə danışacaq və nəticə alacaq və yekunlaşdıracaq. Buyurun, aradan sonra yenə də birlikdəyik.